Dostlar, evimizdə tamamlama işləri gedir. Mətbəximizi inanıram ki, bəyəndiniz. Bu qardrobdur, bura qoymuşuq. İşıqlanma sistemlərimiz hamısı hazır. İşıqlanma sistemlərinin hamısını Avropadan alıb gətirmişəm. Tam fərqli bir ev hazırlamaq istədim. Və bura artıq studiyaya oxşayır. Düşünürəm ki, burada veriliş eləyəcəm inşallah. Yeni bir proqram hazırlamaq fikrinə gəldim. Bu ev məni duruşa gətirdi. Çıxaq çölə, çöldəki vəziyyətlə sizi tanış eləyək. Hələ ki, şüşələrimiz gəlməyib. Şəhriyar inşallah söz verib, Neftalalı pəncərə ustası Şəhriyar. Burada salamlayırıq, gətir çıxaq. Evin görünüşü belədir. Baxın, mənim ən xoşuma gələn şey oldu ki, arzum oydu ki, bu ağacı salıb bu proyektdə. Elə elədim ki, ağac artıq evin düz ortasına düşdü. Evin çöl rəngini boz elədik. Çox adam deyir ki, nə bilim, əlini çək bunun qabağından, səs düşsün. Buradan belə tut, bax, bu əlini. Evin çöldən rəngin, boz rəng elədik. Çox adam deyir, nə bilim, içdən də ağ elədik. O sarı rəngdə qalsaydı, hansı bir çayxanaya, yeməkxanaya oxşayardı. Yeməkxana demişkən, verilişin adı ilə yeməkxana ola bilər. Baxın, ağacı da düz ortaya. Ağac artıq yarpaqlanıb, çox gözəl bir görüntüdür. Hovuz bitmək üzrədir. Hovuzda bir iş qalmayıb, mozaikası qalıb, motorxanası qalıb. Görün məhsusudalar. Sağ ol, Allah canı sağ olsun. Mübarəkdir. Sağ olun. Xeyirli olsun. Döşəmə bitib. Evin rəngi belə. İçəri ağ. Belə. Şükür Allaha ki, orada bilirsiniz, manqal da hazır. Hər şey hazır. Gəl manqalda göstərək. Burada manqal da hazır. İşıqlar da keçirmişdik, göstərmişdik sizə. İşıqlar da açdıq. Və bu hissədə bir işimiz qalıb. Bu hissədə taxtadan bir nizatçıda şey hazır edəcəm. Mənim üçün navet deyirlər, taxtadan navet olacaq, amma üstündə şifer olmayacaq. Bu sarmaşıq davam eləyəcək biz ora qədər. Bir neçə gün sonra isə sizə bir teaser təqdim eləyəcəm. İnşallah tezliklə veriliş sizə təqdim eləyəcəm ayrıbədə. Bu ev necə tikildi, bu evdə hansı proseslər yetdi, onu görəcəksiniz. Bizi izləyin, gözləyin və o verilişdən əlavə burada bir mətbəx verilişi yaradacaq. Düşünürəm. Evlərində lambaları yanıyor, göz göz olmuş ciğerlerim kanıyor. Evlərində lambaları yanıyor, göz göz olmuş ciğerlerim kanıyor. Dava el, tüm dava samalardan.